Ümumiyyətlə, statistikanı getirəndə daha çox intihar kişilər eləyir. Qadınlar ola bilər ki, daha çox danışır intihardan, amma dünyada ümumiyyətlə belə qəbul olunub ki, kişilər daha çox intihar edir. Tanınmış psixoloq Dəyanət Rizayevin cəsədi yanvarın 25-də axşam saatlarında Bakının Yasamal rayonunda yerləşən evində aşkarlanıb. Ailə üzvlərinin bildirdiyinə görə, Dəyanət Rizayevin cəsədini anası Şərqiyə Rızayev aşkarlayıb. Belə ki, oğlunun davamlı telefon zənglərinə cavab verməməsindən narahat olan ana onun evinə gedib və meydin aşkarlayıb. Yaxınlarının bildirdiyinə görə, psixoloq xeyli müddət depressiyada olub. O, son bir neçə günü də evində tək keçirib, iş yoldaşlarına xəstə olduğunu, işə gələ bilməyəcəyini bildirib. Ötən gün axşam saatlarında isə özünü yaşadığı evdə kəmərlə boğub. Məsələn, depressiya nəticəsində daha çox intiharlar olur. Depressiyalar müxtəlif olur.